Bu günləri Xırdalanın mərkəzində cəmi 76 minə 100 kvadrat kubçalı mənzil təqdim edirəm Padmayak. Və Xırdalanın harasındadır? 3 nömrəli məktəb, gözəl qardaşım. Binamız da deyil budur. Xırdalanın mərkəzindədir. Keçək evimizlə tanış olaq. Bu videonu ikinci səfərdə çəkirəm. 6500 endirim olundu. Təsəvvür eləyin ki, kvadratı 775 manata falan düşür. Keçək evimizə baxaq. Gözəl qardaşım, videonun əvvəlində dediyim kimi Xırdalanın mərkəzində belə bir Padmaya mənzil tapa bilmərsən. Təsəvvür elə ki, qardaşım 76 minə verir buranı. 6500 manat endirim olundu. Çox təcili pul lazımdır. Gözəl qardaşlar, əziz analar, əziz bacılar, bu ev əsl sizə qismət olunacaq bir evdir. Çünki Xırdalanın mərkəzindədir. Gözəl qardaşım, gəl sən bir dənə otaqları Kərbəlayı göstər. İkinci səfərdir bu evi çəkirik. Artıq indi 6500 manat endirim olundu. Bura mətbəx idi sən çəkdiyin. Bax bir dənə mətbəxi göstər. Bura sanuzerdir. Bura hamam kimi nəzərdə tutulur, yaxud da qaldovka kimi nəzərdə tutulub, yəni istifadə eləyə bilərsiniz. O çəkdiyin növbəti bir otaqdır və evimiz 4-ün 3-ə düzəlməsidir. Ukraynski proyektdir, yəni əsas onu sizə deyim, bunu biləsiniz. Növbəti bir otağımız da buradadır. Kərbəlayı təsəvvür elə ki, evimizin 100 kvadratdır. Gəlib düşür, aydı deyim də sizə, kvadrata düşür 775 manata falan. Çox təcilidir. Bu videonu görürsənsə, bu Padmayak mənzili axtarırsansa, belə bir Padmayak mənzili axtarırsansa, əlindən qaçırtma. Cəmi 76 minə. Allah alana da, satana da xeyir eləsin.